Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsində qanuni 2 otaq yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimizin qiyməti münasibdir, sonda qiyməti bildirəcəm. Mənzilimiz 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır, ümumi sahəsi 64 kvadrat metr. Bura mənzilin giriş qapısıdır. Girişdə belə bir şkaf yığılıb. Mənzilimiz 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otaq, ümumi sahəsi 64 kvadrat metrdir. Sanitar qovşaq bir yerdədir. Duş kabinamız var. Lift var, qaz var, kombi istilik sistemidir. Mənzildə təmirdən sonra az yaşayış olub. Bura mənzilimizin mətbəxidir. Mənzilimizin mətbəxidir. Sonda qiymət deyiləcək. Qiymət münasibdir. Bura mənzilin yataq otağıdır. Mənzilimizin yataq otağıdır. Yataq otağının qarşısında eyvanımız var. Eyvan bağlanıb. Kombi aparatımız da burada yerləşdirilib. Mənzilimiz 2 otaqdan ibarətdir. Orada mənzilimizin zalıdır. Zalda belə bir kamerimiz də var. Qaz var, kombi istilik sistemidir. Bura mənzilin zal hissəsidir. Mənzilimizin qiyməti 85 min manat təşkil edir. 8 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otaq, ümumi sahəsi 64 kvadrat metrdir. Qiymətdə cüzi endirim olunacaq. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.